اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين الهداة المهديين المعصومين، سيما أمير المؤمنين وحبيبته فاطمة الزهراء والحسن والحسين سيدي شباب أهل الجنة، وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والخلف القائم المهدي. اللهم صل على محمد وآل محمد صلواتك عليهم أجمعين، وسل على أئمة المسلمين وهداة المستضعفين وهداة المؤمنين. Usikum bitəqvallah inşallah. Sizləri və özümü ilahi təqvaya dəvət edirəm. Bilirsiniz ki, artıq həc mövsümüdür və bizim əziz zəvvarlarımız, həm vətənlərimiz, əzizlərimiz, qardaşlarımız, bacılarımız hal-hazırda müqəddəs torpaqlardadırlar, müqəddəs məkanda Allahın evini ziyarət eləməkdədirlər inşallah. Allah hər bir kəsə nəsib eləsin inşallah. Gedənlərə də, getməyənlərə də Allah bir də nəsib eləsin inşallah. Əzəmətli bir ziyarətdir, çox əzəmətli bir ziyarətdir. Yəni, bu ziyarəti gedənlər bilir, vəsf eləmək mümkün deyil. Allah yeganə ziyarətdir ki, onu bizə vacib buyurub. Əlbəttə, müstəti olanlara, yəni onlara ki, düşür, vacib buyurub. Yeganə ziyarət ki, Allah onu vacib buyurub. Qalan ziyarətləri bizdə deyil, müstəhəbdir. Amma onu vacib buyurub bizə. Çox əzəmətli bir ziyarətdir. Bilirsiniz ki, istəyirəm elə bugün ziyarət haqqında bir kəlmə danışım, o həcm mövsümü haqqında bir kəlmə danışım. Əvvəlcə onu deməliyik ki, bildiyiniz kimi, hər bir ibadətin bir zahiri görünüşü var, bir batini görünüşü var. Hər bir ibadətin, istənilən ibadətin, namazın olsun, orucun olsun, xümüsün, zəkatın, həccin, hər bir Allah nə qədər bizim üçün vacibə əməllər qərar verib, onların bir zahiri görünüşü var, bir batini görünüşü var. Məsələn, namaz qılırıq. Namazın kənardan görünüşü nədir? Ayaq üstə dururuq, Allahu Əkbər eləyirik, niyyət eləyirik, Allahu Əkbər eləyirik, həmd-i surə oxuyuruq, rukuya gedirik, səcdə. Bunun zahiri görünüşü, kənardan görünən bunun surətidir, zahiridir. Amma namazın batini də var. Bütün ibadətlərin bir ruhu var, bir batini var. Hər bir ibadətin bir fəlsəfəsi var, onun arxasında duran bir hikməti var. Biz kitablarda bunu öyrənmirik. Kitablarda bizə təqdim olunan Allah canlarını sağ eləsin, böyük alimlərimiz, mərcəyi təqlidlərimiz, Allah onları hifz eləsin, dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Bizim müçtehidlər risalələrində bizə nə öyrədir? Nə şəkildə eləginən ki, səhv olmasın, düz olsun. Məsələn, deyir, dəstəmazı necə al? Dəstəmaz alanda qardaş, suyu yalandan elə üzvə belə çırpıb çıxma ginən, əməlli üzvü istad, əməlli qolvu istad. Çox-çox üzr istəyirəm. Görürsən ki, qolda məsələn tüklər olur da, çox-çox üzr istəyirəm. Onun hər biri istanmalıdır, elə necə gəldi suyu töküb çıxma ginən. Yoxsa batildir. Nə batildir, nə düzgündür, onu bizə öyrədir. Risalələr bizə deyir. Namazı belə qıl, helə qıl ginən, nəm ruku elə ginən, həm surədən sonra ruku yedir, sonra səcdə. Bunları zahirini bizə öyrədirlər. Amma onun ruhunu, o mərci təqlidin vəzifəsi deyil ki, onun risaləsində bizə onun hikmətlərin yazsın. Çünki risalələr hikmət kitabı deyil ki, əməl kitabıdır. Bizə əməli öyrədir. Nəyi düz eləməsən batildir. Nəyi düz eləsən bu cür olur, istəyirsən düz eləsən. Risalələr bizə bunu öyrədir. Amma onun hikmətini bizə öyrətmirlər. Onun hikmətini başqa kitablarda biz əldə edirik ki, bu namazı ki qılırıq, niyə ruku eləyirik? Niyə məhz ruku həm surədən sonra olmalıdır? Niyə məsələn biz hər bir rükətdə iki səcdə eləyirik? Bunların hamısının fəlsəfəsi var, açıqlaması var. Bunların hamısının hikməti var, batini var, ruhu var. Bunları bizə öyrədən başqa kitablardır. Risalə öyrətmir bunu bizə. Məsələn, o kitablardan biri İləl-Üşşərai kitabıdır ki, Şeyx Səduq İbn-i Babivey kimi məşhur olan Şeyx Səduqun İləl-Üşşərai kitabında əksər bu cür əməlləri, məsələn, niyə donuz əti üzr istəyirəm, haramdır. Onun illətini deyir, hikmətini deyir, misal üçün deyirəm və s. Deməli, həmən kitabların birində İmam Zeynül Abidin əleyhissalamdan, dördüncü imam, İmam Səccad əleyhissalamdan
həccin hikmətini bizə anladır İmam Zeynalabdin Səlamın dilindən. Buyurur ki, ənəhu ləmmə rəcəa minəl həcci istəqbələhu əhədul hüccac. İmam Səccad əleyhissalam yenicə qayıtmışdı həcdən və İmam Səccad əleyhissalamla həcdə olan bir nəfər imamın xidmətinə gəlir. İmam Səccadla həcdə olan bir nəfər gəlir imamın yanına. Kitabda yazılıb Şəbli, bilmirəm indi Şəblidir, Şəbəlidir, Şübəlidir. Çünki bilirsiniz, ərəb dilindən məlumat olan hərəkə qoymayıblar deyənə, mən bilmirəm o Şəbəlidir, Şəblidir. Mən deyirəm Şəbli, elə səhv eləmirəmsə Şəblidir. Şəbli adlı bir nəfər gəlir İmam Səccad əleyhissalamın xidmətinə. İmam Səccad əleyhissalam salam kəlamdan sonra imam soruşur, ya Şəbli, de görüm, həccə getdin, həccı ziyarət elədin, Allahın evini ziyarət elədin. Deyir, bəli, nəam, yəbnə Rəsulələ, bəli, getdim, ziyarət elədim, yəni özünlə bərabər olmuşam. İmam soruşur, de görüm, ya Şəbli, miqatda olduğun, miqat o yerə deyirlər ki, həccilər bilirlər, Allah canlarını sağ eləsin. Birinci düşəndə bir yer, bir məkan olur, orada sən əynündəki bu paltarları, evində getdiyin, əynündə apardığın paltarların hamısını soyunmalısan və xüsusi iki ədəd parçadan ibarət ki, tikilisi olmayan bir parçadan, hətta ayağın üzəri də açıq olmalıdır. Əgər özü ilə bir başmaq aparmışsansa, onun üstünü kəsib götürməlisən ki, üstü açıq olsun. Qıraq bir parça kimi saxlayırsan qırağındakı ayağı tutsun, üstü açıq olmalıdır. Heç bir tikili əynində olmamalıdır. Xüsusi parçalar verirlər, indi adını deyim fitə, nə bilim qətvə, parça, iki ədəd parça, birini çiyinə, birini də aşağı tərəfə özvə dolayırsan. Buna bu yerə deyirlər miqat, ehram bağlanır. Ona deyirlər ehram bağlamaq. Həzrət İmam Səccad əleyhissalam soruşur, Şəbli, de görüm, miqatda olduğun, miqatda olarkən əynündəki o tikili paltarları çıxarıb, ehram qusulu aldığın, Şəbli sevinə-sevinə deyir, nəam ya bilən Rasulullah, əlbəttə, bəli, elədim, girdim, soyundum, qusul aldım. İmam görün, nə soruşur, deyir, ya hikmətlərin deyir bir-bir. Ey Şəbli, mən daha ərəbsini oxumayacağım ki, vaxt getməsin. Ey Şəbli, sən ki, miqatda libası və əynündən çıxartdın, de görüm, niyyət elədimmi ki, mən günahlarımı tərk eləyirəm, necə ki, bu libasımı çıxardıram əynimdən? Eləcə də günahlarımı, günah libasımı çıxarıram əynimdən. Belə bir niyyət elədin? Şəbli deyir, lə, xeyr, yəbnə Rəsulü, yox, bunu eləmədim. İmam soruşur, libasları əynindən çıxararkən niyyət elədimmi ki, riyakarlığı əynimdən çıxardıram, riya eləməyəcəm. Riyakarlığı dartıb qoyuram yerə, nifaqdan uzaq olacam, şübhələrdən uzaq olacam. Buna niyyət elədin, deyir, lə, yəbnə Rəsulullah, yox, mən belə şey eləmədim. İmam daha bir əndə sual verir, heç sualını artırır. Ey Şəbli, ehram qusulu verəndə ki, ehram qusulu verirsən, nəvaytə, de görüm, niyyət elədimmi ki, ənəkə xtəsəltə, mən qusul verirəm ki, minəl xətayə və zunub, mən xətalardan və günahlardan azad olmaq üçün qusul verirəm. Belə dedin, yoxsa elə dedin ki, ehram qusulu verirəm, qurbətən ilallah, deyir, yox, elə dedim, ehram qusulu verirəm, qurbətən ilallah, onları niyyət eləmədim. İmam bir də buyurur, imam baxır buna, deyir ki, fəmə nəzəltəli miqad, وَلَا تَجَرَّتَ عَنْ مَخِيْتِ الْثِيَابِ وَلَا اَخْتَسَلْتَ Onda ey Şəbli, sən əgər belə niyyətləri eləməmsənsə, sən o tikili paltarları o əynindən çıxardanda bu sözü deməmsənsə, o qusulu alanda bu niyyəti eləməmsənsə, nə qusulun qusuldu, nə miqatın miqatdu, nə ehramın ehramdı. Sən nə ehram bağlamamsan, nə qusul verməmsən, heç miqatda olmamsan sən. Sən heç miqatda olmamsan. Baxın, Allah bizə qismət eləsin, bir gün gedək, inşallah həccə hamımız bərabər, orada bu niyyətlərlə, belə niyyət eləyə-eləyə, hikmətini, fəlsəfəsini ana-ana, hikmətini, fəlsəfəsini dərk eləyə-eləyə, inşallah, bunları eləyək, görün necə qayıdacaq oradan, inşallah. Thumma qal, İmam Səccad əleyhissalam yenə buyurur, Xinə tənazzəftə və əhrəmtə və əqəddəl həc, Elə ki, özvü nəzafət elədün, təmizliyə riayət elədün, həccin əqdini bağladın, orada insan nəzafətinə də fikir verməlidir, bəzi məsələləri eləməlidir. Onları elədün, əqdi ki, bağladın, yəni artıq həcc eləməyə hazırsan, niyyət elədinmi ki, ilahi pərvərdigarı, mən yalnız Allaha xatir, xalis şəkildə
tövbə niyyəti eləyirəm. Şəbli deyir, xeyr, ya İbn Rəsul, yox, eləmədim. İmam bir də soruşur, elə ki, ehramı bağladın, niyyət elədinmi ki, həmən o ehramı parçaları bağladın, niyyət elədinmi ki, ilahi, bugündən etibarən Allahın bütün haramları oldu mənim üçün haram. Niyyət elədin, şəbli deyir, lə, eləmədim. İmam bir də soruşur, elə ki, artıq həcci niyyət elədin, ha, getməyə başladın, addım attın ki, gedəsən yavaş-yavaş, niyyət elədinmi ki, ancaq sənə burada buyurulan halallardan istifadə edəcəksən, dedirlər, bunu deləməmişəm. İmam onda dedi ki, onda sən nə özünün, yəni nə nəzafətinə diqqət eləməmsən, nə ehram bağlamsan, nə də həcci niyyət eləməmsən. Sən nə ehram bağladın, nə həcci niyyət eləmsən, nə də nəzafət və fikir vermişsən. Sümmə qal, imam bir də soruşur, bir də buyurur, sözünə davam edir. Miqata ki, daxil oldun, ha? Ehram üçün iki rükət namaz qıldın, şəbli sevinir, deyir, nəm, bəli, qıldım. Əlbəttə, bunu da hamı qılır da. Zahiri budur da, bunu eləyir hamı. İmam buyurur, orada niyyət elədinmi ki, Allahın evini mən ziyarət eləyirəm? Deyir, xeyr, bunu eləmədim. İmam deyir, o iki rükəti qılanda niyyət elədinmi ki, mən Allaha ən böyük xeyr əməllərlə, yaxşılıqlarla itaət eləyəcəm? Deyir, xeyr, bunu niyyət eləməmişəm. İmam yenə deyir, onda sən nə miqat görmüsən, nə Kəbə. Sən nə miqat gördün? Bu təhcə ora aiddir, ha. Bu bizim gündəlik ki, Allahu Əkbər eləyir ya namazımızı qılmağa, ha. Allahu Əkbər nə deyir? Təkbirətül ehram nədir? Təkbirətül ehramın mənası nədir? Yəni, haramlara yox, qutardı. Elə biz elə ancaq namazda haram eləmirik, bəlkə heç onu da eləyirik. Fikrimiz min dənə şeyə gedir. Biri var idi qardaşlardan biri, deyir, mən Allahu Əkbər eləyən kimi elədiyim günahlar hamısı gəlir gözümün qabağına. Hansı günahları eləmişəm. Bəlkə elə namazda da biz günah eləyirik. Biz gərək bu gündəli ibadətlərimizdə də belə niyyətlərimizi eləyək. İmam deyir, onda sən nə miqat gördün, qardaş, nə Kəbə görmüsən. İmam nə ilə davam edir? Deyir, heç olmasa, hərəmə daxil olanda, Allahın o hərəminə daxil olanda, Beytullaha daxil olanda, Kəbəni görən kimi namaz qıldın, deyir, nəm, qıldım. Bədə bu zahirlərdir də bunları eləyib. İmam soruşur, hərəmə daxil olanda Kəbəni görən kimi niyyət elədinmi ki, bugündən, bu andan etibarən heç bir müsəlmanın qibətini eləməyəcəm? Şəbli deyir, xeyr, lə, yox, bunu eləməmişəm. İmam bir də sual verir, Məkkədə dedinmi ki, mənim məqsədim Allahdır, ha, Allaha yetişməkdir? Şəbli deyir, yox, bunu da deməmişəm. İmam onda deyir, sən nə hərəmə daxil oldun, nə Kəbə görməmsən, nə də namaz qılmamsan. Sən qıldığın elə belə şəklidir. Formasıdır. İmam bir də buyurur, Kəbəni ki, məs elədün, Kəbəni ki, təvaf eləyəndə, Kəbəni təvaf eləyəndə, de görüm, 7 dövrə onu dövr eləyirsən, Kəbəni təvaf eləyəndə əlvi, özvü sürtdünmü Kəbəyə, Səfa Məvərva dağlarının arasında səy elədinmi, deyir, nəm ya Rasulullah, bəli, Kəbəni getdim, təvaf elədim, əlimi də çəkdim, Səfa Məvərva dağları arasında da 7 dəfə getdim, gəldim, İmam buyurur, de görüm, Səfa və Mərva dağları arasında qaçarkən, gedərkən, o 7 dəfə gedib gəlirsən Səfa və Mərva dağları arasında, niyyətin bu idimi ki, sən Allaha tərəf qaçırsan, sanki orada duran Allahdır, sən ona tərəf qaçırsan, şəblidir, lə, yox, belə eləmədim. İmam onda deyir ki, onda sən nə təvaf eləmsən, nə Kəbə divarlarına toxunmusan, nə də səy etmisən, ona səy deyirlər o iki dağın arasında gedib gəlməyə. Heç birini yerinə yetirməmsən. İmam bir də soruşur, de görüm, qara daşa əlvi toxundurdun, Həcərül Əsvəd deyirlər ona ki, cənnətdən Həzrət Adəm əleyhissalamla gəlib və hətta bəzi rəvayətlərə görə o nazil olanda yer kürəsinə yaqut olub, yəni son dərəcə işıqlı, parlaq, ağ bir daş olub, insanların günahı ucbatından qaralıb. İndi bir rəvayət belə deyir, sən de görüm, o Həcərül Əsvada toxundun, o cənnətdən gələn daşa toxundun mu? Sonra İbrahim əleyhissalamın məqamında dayandın mı? Orada dayananda iki rükət namaz qıldın mı? Şəbli deyir, nə? Bəli, toxundum, getdim orada dayandım, iki rükət namaz qıldım. İmam Səccad əleyhissalam elə ki, eşidir ki, Şəbli deyir, mən əlimi toxundurmuşam o qara daşa, fəsahə sayhədən kədə yufariqü dünya biha. İmam elə bir fəryad çəkir ki, sanki bu saat canını tapışıracaq. Elə ki, eşidir ki, əlini qaradaşa çəkib, elə fəryad çəkir ki, imam bu saat elə bir ki, canı ağzından çıxacaq. Və buyurur, sümmə qal, sonra buyurur,
Ah, ah, ah çəkir iki dəfə. Deyirsən, bilirsənmi ki, kim o qara daşa toxunsa, əlini çəkərsə, elə bir ki, sanki əlini Allahın əlinə qoyub, elə bir ki, Allahın özünə toxunub, sən bunu bilirdin? Bilirdinmi ki, qara daşa toxunan sanki Allaha toxunub? Ey miskin, Şəbliyə deyir, daha Şəbli demir. Deyir, ey miskin, Şəbliyə deyir, ehtiyatlı ol ha, bu böyük əzəmətli əcri əlindən verməyəsən ha, itirməyəsən ha, haram işlərlə Allaha qarşı çıxmayasan ha, Allahın hökmlərinə qarşı müdaxilə eləməyəsən ha, Allahın hökmlərinə qarşı müxalifətçilik eləməyəsən ha. Mən hər şeyi qəbul edirəm, bax, bir buna qəbul eləmirəm da. Sən kimsən ki, nəyəsə qəbul eləyəsən, nəyəsə qəbul eləməyəsən. Hər şey qəbulumdur bundan başqa. Belə demə ha, müxalifətçilik eləməginən. Çünki o daşa əli dəyənin əli haram görməməlidir. Ehtiyatlı ol, diqqətli ol. İmam Səccad bu mimdalla başlayır bir-bir həcc əməllərini bir-bir sayır-sayır. Mən də onların hamısını saymıram. Gəlir çatır son mərhələyə ki, harada hacı? Mina. Minaya gəlir çatır. Da orada axırlarıdır. Əməllərin axırlarıdır. Minaya gəlir çatır, deyir, de görüm. O minada getdin, şeytana daş attın mı? Qurban kəstin mi? Şeytana daş attın mı? Qurban kəstin mi? Saçlarını kəstin mi? Qurban bilirsiniz nə vaxt kəsilir? Zilhəccə ayının 10-unda da. 10-unda əməl axırı sonuncu əməllərdir. Qurban kəsilir, sonra gəlir, saç kəsilir, vəssalam, əməllər bitdi. Qaldı bir-iki nə xırda para işlər. Aydındır. İmam deyir ki, xaraçlə iləl mina, minaya getdin, Şəbli deyir, nəm. İmam buyurur, minaya gedərkən niyyət elədimmi ki, bugündən etibarən insanlar mənim dilimdən inciməyəcək, hərəkətlərimdən inciməyəcək, insanlara töhmət vurmayacağım, şər atmayacağım, belə eləməyəcəm. Dedin, heç kim incitməyəcəm, deyir, yox demədim. Şəbli deyir, yox demədim. İmam deyir, onda sən heç minada da olmamsan ki. İmam bir də deyir, de görün, minada şeytana daş atanda dedinmi ki, ən böyük düşmənim olan iblisə və öz həvai nəfsimə atıram bu daşı? Deyir, yox demədim. İmam deyir, heç olmasa qurbanı kəsəndə o bıçağı ki, qoydun, ha ki, qoçun boğazına qoçdu, dəvə deyindi, kim nə kəsirsə, Allah sizə qismət eləsin, gedib dəvə kəsəsiniz, inşallah. O qoçun boğazına o bıçağı qoyanda dedinmi ki, mənəmçiliyimə bıçaq qoyuram, dedinmi ki, mən öz tamahıma bıçağı qoyuram, öz tamahıma. Dedim bunu, dedinmi ki, mən İbrahim əleyhissalamın yolunu gedirəm. İbrahim əleyhissalam öz ürəyinin şirəsini gətirmişdi, da ora evladını gətirmişdi. Dedim mən onun yolunu gedirəm, deyir, lə, demədim. Heç olmasa saçımı kəsəndə, ən axırıncı əməl, saçımı kəsib yerə tökəndə, dedinmi ki, ay Allah, necə ki bu saçlarım tökülür, məndən bütün çirkinliklər töküldü. Nə çirkin əməllərim vardı, hamısını qoydum bura. Bugündən sonra anadan yeni doğulan evlad, uşaq kimi oldum. Dedim bunu, deyir, yox demədim. Bunu da demədim. Bunu da demədim. Deyir, yaxşı, oradan sonra Məkkəyə qayıdırsan, sonuncu həccə eləyirsən, bir-iki əməl eləyirsən. O Məkkəyə qayıdanda sonra, Məkkəyə daxil oldun, təvafu elədin, sonuncu həccə eləyəndən sonra, dedinmi ki, artıq məni Allahın rəhmətinə qovuşdum. Dedim bunu, deyir, yox, bunu da demədi. İmam baxır buna, deyir, onda sən nə şeytana daş attın, nə gedib qurban kəstin, nə də saçını kəstin. Sən ümumiyyətlə həc görmədin. Şəbli bunu eşidən kimi başlayır hönkür-hönkür ağlamağa. Deyir, yabnə Rəsulullah, mənə dua elə, Allah bir də nəsib eləsin mənə gedim gələn il. Bütün bu dediklərini əməl edim inşallah. Bütün bu deyilənlərin hamısına əməl edim inşallah. Allaha ant verək izzətinə və cəlalına. Allah bizləri həqiqi haclardan qərar ver. Hacın mənası bilirsiniz nədir? Yəni Allaha doğru getmək, məqsəd. Allah bizləri həqiqi haclardan qərar ver. Elə-belə gedib gələn haclardan yox, əsl haclardan qərar ver bizləri inşallah. İlahi Pərvərdigarə, bizlərim əməlimizi ali dərəcədə qəbul elə günəm. Az xeyrxah əməlimizi çox qəbul elə. Böyük günahlarımızı az hesab elə. Nə günahlarımız varsa üstündən qələmi əff edəcək inşallah. İlahi Pərvərdigarə, kimin nə haciyyəti varsa bu günah xatiri inşallah onu bəravərdə bir xeyr elə. Allah evladı olmayanlara evlad nəsib elə. Xəstələr olanlara şifa acil elə. İlahi Pərvərdigarə, bizi bir-birimizdən mehriban elə. İlahi, müsəlmanların inşallah axır aqibətini xətmi bir xeyr elə. Müsəlmanları bir-biri ilə mehriban elə. Müsəlmanları dünyada izzətli elə, əziz elə.
İlahi pərvərgər, İmam Zaman ağanın da zuhuruna təcil qərar ver, 3 dəfə salavat zikr eləyə. Bismillahirrahmanirrahim. İnna tayyəkəl kəltər, xüsəllələrəb-i kəlxər. İnna şəhəniyəkə.